Mən də yazdım belə qəmli rəvayət. Birine karşı vardı məndə məhəbbət. Bir vaxtlar onu çox sevirdim. Vurulup sanki mələk bilirdim. Gəldi vətənə xidmət müddəti. Dedik pozmayaq bu məhəbbəti. Aramızda bağladıq biz əhdi peyman. Sabah gedirəm əlvida sevgili cana. Dedi sağ salamat get gəl sevgilim. Sənlə başqasını sevməz ürəyim. Sağollaşıp geldim anamın yanına. Dedim yaxşı bax sən əziz canına. Anamdan alıp xeyir duanı getdim xidmətə. Güvenmiştim o vəfasızda olan sədaqətə. Etdim mərcəsinə ön cəbhədə xidmət. Artık benim bu xidmətim nəhayət. Sevincək qayıdıb gəldim evimizə. Dost tanış şərik oldu sevincimizə. Zəng etdim sevgilimin telefonuna. Çox təəssüf ki zəng çatmadı ona. Anamdan soruştum sevdiğim hardadır. Anam kövrə halda dedi o uzaqlardadır. Başka birine könül verip gitti o kız. Sadiq olmayıp seni koydu yalgız. Pula sattı o müqəddəs sevgini. Belə vəfasıza vermə pay gerbini. Bir neçə vaxtdan sonra anam dedi mənim əziz canım balam. Yaşım keçir qocalıram mən, qara saçlarıma düşürdən. İstəyənəm sənə gözəl toy edim, sonra bu həyatdan rahat gedim. Sən əskərlikdə olanda, vətən keşiyində duranda, komşumuzun kızı koymadı məni tek. Sen de bir ömür boyu sev ver ona ürək. Onlar axı bizə deyil yad, atanın ruhu da olar şad. Anamın dediği kimi ettim, o kız ömür ürəkdən sevdim. Birbirimize olduk hayat yoldaşı, sevip sevilere yolduk söz sırdaşı.